Füzulidə qəhrəmancasına vuruşaraq şəhidlik zirvəsini ucalıb. Ailənin tək oğlu evladı olan vətənpərvər ruhu ilə hər zaman seçilib. Yaşasaydı 20 yaş olacaqdı. Kəndin ən gənc şəhidi olub. Kəndində onun adını daşıyan bulaq istifadəyə verilib. Ailəsi, yaxınları, rayon ictimaiyyəti bir araya gələrək ruhuna dualar oxuyub. Şəhidimiz ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Yayın günü əllərimi buz kəsir. İndi bildim qocalmışam. Ay bala, indi bildim qocalmışam ay bala. İstədim ki, cavanlara qarışam. Eşq odumda yenə yanam, alışam. Çarəsizəm, ta mən gərək barışam. İndi bildim qocalmışam, ay bala. İndi bildim qocalmışam, ay bala. İndi bildim qocalmışam, ay bala.